Salam, əziz və dəyərli izləyicilər, axşamınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bugünə olan ikinci videomuzun çəkilişinə başlamışıq. Bugün artıq, dəyərli izləyicilər, bizim evimizin dam örtüyü də vurulur. Xeyirxah ustalarımız Zahir Sahavət, Fuad ustamız da bugün buradadır. Elxan ustamız isə yəqin ki, 2-3 gün ərzində gələr. Elxan ustamızın Bakıda yarımçıq işi var, ona görə də burada iştirak edə bilmir. İnşallah ustalarımız hal-hazırda demək olar ki, işimizin 30%-ını, yəni evimizin çardağının 30% işini görüblər. Yerdə qalanda isə işləyəcəklər. Mərhələ-mərhələ sizlərə çəkiliş vasitəsindən məlumat verəcəyik. Bugün ustalarımızın naharı mal ətindən hazırlanmış bozbaşdır. Ustalarımıza nuş olsun. Şirin ağzından Talib ustamız da hətta buradadır. Və inşallah ustalarımıza dəyərli izləyicilər qeyd etmişik ki, yəni işimiz boldur. Yəni Günel balamızın evi, Elnarə bacımızın evi, Şahanə bacımızın evi, İmran qardaşın evi. İnşallah yəni ustalar böyük aləmizdə belə bir qərar qəbul ediblər ki, işləri daimi bir ustalara, yəni komanda şəklində olsun ki, həm bizlər üçün rahat olsun, həm də siz işiniz daimi olsun inşallah. Və dəyərli izləyicilər, istərdim dünənlə bugün bizim hesabımıza göndərilən yardımlarla bağlı sizlərə məlumat verək. Hələlik olaraq bax, bu şəxslər bizə maddi yardımlar göndəriblər. İndi mən bunu sizə WhatsApp vasitəsində səsləndirəcəm. Bax, hal-hazırda bir qardaş da bizə vəsait göndərdi. Bir dənə 1000 rubl göndərdi. Burad, zəhmət olmasa qadanam deyərdiniz, bu 1000 rubl kimə çatacaqdır, onu da biz səsləndirək. İndi hal-hazırda çəkilişdəyik. Bir saniyə. Deməli, dəyərli izləyicilər, özünüzə diqqətlə qulaq assanız, görəcəksiniz ki, 4 nəfər şəxs maddi yardım göndərdi. Bax, kimlər göndərdiyini inşallah dinləsəniz, bilərsiniz. Pəhlivanın kirvəsi Azər qardaş göndərdi. Qardaşı Rasim adından. Hər ikisi 3000 rubl, Cəmşəhildə 6000 rubl Elnarə bacının evinə. Səhabət pəhlivanın kirvəsi Azər qardaş göndərdi. Qardaşı Rasim adından. Hər ikisi 3000 rubl, Cəmşəhildə 6000 rubl Elnarə bacının evinə. 500 rubl da bizə benzin pulu. Cəmşəhildə 6500 rubl göndərdilər. 500 benzin pulu 6000 Elnarə bacının evinin tikintisinə. 2000 rubl Qədəbəy rayon sakini Zabit balamızın adından Günel balamıza göndərildi. Rusiyada yaşayan Samıx rayonunun Qarayel qəsəbəsindən Günel bacımız 2000 rubl göndərdi. 1000 rubl Günel balamıza, 1000 rubl Elnarə bacıya. 1000 rubl daimi bizim hesabımıza maddi yardımlar göndərən Göygöy rayonunun Aşıqlı kəndindən qardaş Ruslan üçün göndərib. Şəmkir rayon sakini Fatima balamızın adından 1000 rubl Günel balıya göndərdi. Allah Fatima balamıza şəfa versin, əmi bizə iş dəfədi maddi yardım göndərir və bizdən xahiş etdi ki, dəyərli izləyicilər, xeyirxah ordumuz bizim Fatima balamıza dua etsinlər inşallah. Və dəyərli izləyicilər, bizim daimi izləyicimiz Rusiyada yaşayan Tərtər rayon sakini bacımız da bizə bugün də səs göndərib, bizim gəlin bacının səsini dinləyəyin. Elşən, axşamı xeyir, başına dönüm, qadın alım. Nətərsən, necəsən, mama nətərdir. Elşən, Allah taala mən əvəzdən denə o Günelin evindən xeyir versin. Gözəl Allahım, Allah sizin də canınızı sağ edərsin. Bir də o İmran qardaşı ilə tikiləcək, ona da xeyir versin. Allah haqqı mən şoka düşürəm. Deyirəm, ilahi, bizim nə qədər gözəl insanlarımız var. Ürəyində Allah oxu var hamısının. Özüm şoka. Allah canını sağ eləsin. Elə o İmran qardaşıdır.
salamat eləsin. Yoldaşında, balalarında, onlar da üzü nurlu adamdılar. Allah taala sənin canını sağ eləsin. Bu göydə Allah, yerdə bu işləri işıqlandıran sənsən, düzüb qoşan. Vasitəçi orada deyirsən ki, indi az da olsa vasitəçiyəm. Az deyil, bu böyük bir hünərdir. Bu böyük bir işdir. Əgər sən işıqlandırmasan, əmilər, dayılar, qardaşlar, bibilər bilmir axı kim kasıbdır. Hardan görsünlər? Lap biri mənim özüm, hardan görüm? Yəni ki, sənin Allah 100 yaş ömür versin yoldaşınla, ananla, balalarınla. Sənin yerin cənnətlikdir. Allah canınızı sağ eləsin. Allah yardım göndərən, o istolu, o qabı qaşığı, çaydanı, çayniki alan, o dadaş qardaşa hər alqışda bir səbəb var. Allah onun canını sağ eləsin. Allah onun ürəyinə görə versin. Allah 1000 qat, milyon qat onun əvəzini versin. Mən hər dəfə baxıram, layiq verirəm, olmayanlara atıram. Bir ki, qoy baxıcılar, kim buna baxırsa çoxalsın. İnsanlarımız, baxan insanlar çoxalsın. Allah canını sağ eləsin, ay Elşan. Allah sənə əsir eləməz. Çox sağ ol, dəyərli bacı, çox sağ ol ki, bizə mənəvi dəstək olursunuz. Allah hər birinizdən razı olsun. Və dəyərli izləyicilər, əziz böyük ailəmizin üzvləri, bugün bizim böyük ailəmizin üzvü Könül bacımızdan sizlərə məlumat verəcəm. Könül Xasiyev adlı bacımız, dəyərli izləyicilər. Hər kəs demək olar ki, o bacını tanıyır. O bacı hər gün bizim çəkilişlərə gözəl şərhlər yazır və bizim xeyriyyə işlərə də bir neçə dəfə yardımlar edibdir. Biz Elşən qardaşı əməliyyatı üçün Bakı şəhərində olarkən bacı həmi Elşən qardaşın xəstəxanada gəldi. Elşən qardaşı yanına hətta yemək də hazırlayıb gətdi 50 manatda. Elşən qardaş üçün deməli bizim hesabımıza vəsait göndərdi. Yəni orada qeyd yadımdan çıxdı kimlər üçün qeyd etmişdi. Ancaq 50 manat bizə yəni çəkiliş vasitəsindən vəsait verdi. Dəyərli izləyicilər, yəni bacı bizə bu sözü qeyd etməyibdi. Ancaq bacının yaxın adamları, yəni bizim izləyicilərimiz bacının son günlər səhhəti ilə bağlı məlumat alıbdılar və bacı qeyd edib ki, səhhətim çox pisdir. Yəni qanım yuyulmalıdır. Hər hazırda Könül bacımız xəstəxanadadır. Və bizim Habil qardaşımız, Allah qapısını açsın, Habil qardaşımız da bizdən xahiş edir ki, gəlin dostlara, qardaşlara, ailəmizin üzvlərinə bir-birimizə dəstək olağın, Könül bacı üçün də yardım edəyən. Könül bacının hal-hazırda səhhəti yaxşı deyil. Yəni bacı dəyərli izləyicilər, təkrar edirəm, bu barədə bizə heç bir məlumat verməyib. Sadəcə olaraq, yəni biz özümüz istəyirik ki, Könül bacıya hərəmiz gücümüz nəyə çatırsa dəstək olan inşallah. Kim əgər dəstək olmaq istəsə, həmişəki qaydada bizim vasitəmizlə, yəni bizə göndərə bilər vəsaiti, biz sizə həmişəki qaydada kitabımıza yazıb və çəkiliş vasitəsilə səsləndirəcək ki, Könül bacımıza bu şəhərdən, misal üçün Moskva şəhərindən kim vəsait göndərdi. İnşallah kim göndərmək istəsə bizdən əlaqə saxlasın, Könül bacımıza da dəstək olan. Könül bacı çox dəyərli bir bacımızdır, bizim həmişə yanımızda olubdur, həmişə bizə maddi mənəvi tərəfdən dəstək olubdur. Gəlin bizdə o gözəl bacımıza dəstək olaq ki, qoy bacı özünü və arxasında böyük ordumuzu görsün inşallah. Allah heç kimi darda qoymasın, Allah heç kimə xəstəlik, acı gün qismət eləməsin. İnşallah biz də əlimizdən gələni Könül bacımız üçün edərik. Və inşallah dəyərli izləyicilər, üçüncü çəkilişimiz Tərtər rayonunda olacaq. Günel balamızın evində gedən işlə bağlı üçüncü çəkilişimizdə sizlərə məlumat verəcəyik. Hər birinizdən xahiş edirəm, dəyərli izləyicilər, videolarımızı bəyənin. Bax, dünən sadəcə çəkilişdə bir neçə dəfə təkrar elədim videolarımızı, bəyənin, artıq nəticə, müsbət nəticə göründü. Yəni, videolarımız demək olar ki, hər 3 videomuz 2000 like qazanıbdır. Ona görə də məcburam bu sözləri mən bir neçə dəfə təkrar edəm ki, videolarımıza bəyənmə verin, videolarımızı paylaşın, daha çox insanlar bizim çəkilişlərdən xəbərdar olsun.
ver, el salamına cevap verin. Üç bin Allah. Değerli izleyiciler, ustalarımız hal-hazırda say süresi arkasında əyləşiblər. Ustalarımıza nuş olsun. Ve değerli izleyiciler, Rafiq qağamız bir yuxu görübdü. Gəlin Rafiq qağamızın yuxusunu qulaq asaq görək, kardeşimiz necə yuxu görübdü. Rafiq qağam, salam. Salam, yine şərh bölümünde məni döydürəsiniz. Yox, şərh bölümünde döymə yoxdur. Heyf ki, əl çatılmır. Yuxu ilə bağlı məlumat verir, zəhmət olmasa. Yaşın, kardeşim, məndə iyi bilmə qabiliyyəti güclüdür. Bir küçədə yaşadığımıza görə, mən haradasa hiss elədim ki, tort var, qonşuda atladım bura. Allah canını sağ eləsin. Belə bir qonşuda beton qarşısında hiss eləmirsən. Amma tortu olanı hiss eləyir. Köməyə də gəlirəm. Yəni, ən azından şərh bölümündə görürlər, Rafiq, nə ideyalar kəşfilir. Amma biz onu biləmiş, şərh bölümündə yaxşı sənə müdafiə edənlər var. Həmçə sizin üstünüzdə bizi tənqid edirlər. Bizi həftə ilə bir orada olmayanda elə bir qərar verirlər, öz hökmünü verirlər onlar. Rafiq taf gətirmək lazımdır. Bizim masalıdan olan qardaşımız da, dəyərli istəyicilər, Rafiq qardaşımıza. Telefon zəng. Ha, görmüşsün. Advo getdi. Evet. Rusiyadandır. Ya Allahım adım. Alo. Salam, əz qardaşım, salam. Buyur, buyur mənim əz qardaşım, buyur. Yox, ona yox, o ölkə daxilidir. Rusiyadan göndərmək üçün bizim kartımız var, İzbir Bank kartı. Ona yollayın, zəhmət olmazsa. Bəli, bəli, bəli. Baş üstü, baş üstü, baş üstü. Oldu, oldu. Belə maraqlı oldu. Sahabət, gəl çay, sahabət. Onu yaralı yerinə toxundum. Deməli, dəyərli izləyicilər, sonuncu yardımlar da göndərilirdi bizim hesabımıza. İstərdik o yardımlarla bağlı sizlər də məlumat alasınız. Görə sonuncu yardımı kimlər göndərib bizə? Şəhər sakini. Deməli, dəyərli izləyicilər, sonuncu yardımımızı göndərən şəxslər Mingəçevir, Sankt-Peterburq şəhərində yaşayan bizim Elxan qardaşımızdır. Allah Elxan qardaşımıza şəfa versin. Elxan qardaşımızın balaları göndərdi Günel balamız üçün. Sankt-Peterburq şəhərindən Mingəçevir şəhər sakini Elxan qardaşın qız övladları Maya Bahar balamız 1000 rubl Günel balamıza göndərdi. Və dəyərli izləyicilər, bizim bir daimi izləyicimiz öz əskər yoldaşlarını bizim çəkiliş vasitəsilə tapmaq istəyir. Gəlin qardaşın da səsini birgə dinləyək, görəyən qardaş kimi axtarır. Elçən qardaş, salam, axşamın xeyir. Qardaş, mən sizin o canlı yayıma bir iki dəfə zəng eləmişdim. Mən o öz döyüş yoldaşlarımı axtarırdım. Biləç varlıları. Sən çaydan bir... Onu səsləndirəriz, davam edir işte. Əliyev, Adil Əlpənəxoğlu, bir də Xaləddin. Biləs varım, çox güman ki, Xırmandalı kimdə yoxsa olmalıdırlar. Zahir üstəyə bir. Bəylər Hüseynov, Günəşlidəndir, Günəşli kəndindən. Biz tər-tər gələn boyda döyüşdə olmuşuq. Tapqara qoyunu borçun istiqamətində. Bunlar tapılsa sizə çox minnətdar olaram. İki dəfə də canlı yayımda danışmışam, ancaq hələ bir şey yoxdur. İnşallah, qardaş, əsgər yoldaşların sizin səsinizə səs verir və mən dəyərli izləyicilər, bizim xeyirxalq insanlara müraciət edirəm. Əlil arabası ilə bağlı kimdə istifadə edilməyən əlil arabası varsa, çox-çox xahiş edirəm, bizimlə əlaqə saxlayın. Ehtiyacı olan insanlar var, o insanlara çatdıraq. İnşallah, əlil arabası ilə bağlı
problemimiz həll olar. Yəni bir neçə şəxs bizdən əl arabası istəyibdir. Xahiş edirəm. Ehtiyac olmayan, əgər kimdə varsa, ehtiyac deyilsə, istifadə etmirsə, bizimlə əlaqə saxlayıb bizə yollasın. Və bizim yeznəmiz də xoş gəlibdir. Nurəddin yeznə xoş gəlmisən. Allah canını sağ eləsin. Xeyir işlərə gələr. Çox sağ ol yeznə. Rafiq qardaşına təbrik edirəm, yoxsa kim olur? Hə, çox gözəl. Bizdə bir Gürşah qardaş var. Deməli, şofer Kamal var. 6-5 deyir həmişə. 5-6 demir də, zahir. 6-5. Deməli, usta Azadla onlarda işləyirik. Sıvaq işi vururuq. Bu yaz qabağıdır, balıncan dolmasının nubarıdır. Məsələn, hər gün oturanda Gürşah qəfildən peydə olur. Bir gündə ABD barımızdan dolması hazır etdilər. Elə bir bismillah eləmişdik, Gürşah gəldi, əlin-əlinə vurdu, dedi də məni gör qaynənəm nə qədər çox istəyir. Kamalla da bunun yox güclü zarafatları var. Kamal dedi qaynənəm çox istəmir, dəmirin arasında pusursan, ABD çıxan kim gəlib otursan deyirsən qaynənəm mənim çox istədi. Rafiq qardaşın yoxsa həqiq üçün çıxdı. Rafiq qardaş o qardaş ki, səhər saat 5-də xəngəl dəmlətdirir. Yəni belə oğullarımız azdır, heyf ki azdır. Onun hamısı alın yazısı, deyə yəni alın yazısı sən onu eləməlisin. Eşitmisən Zahir xəngəl məsələsini? Yox, Zahir o tərəfdən çəksən maraqlı çıxar, ey qardaşlar. İzləyicilərimiz bəlkə də qeyd etmişəm bilir, bir gün Nurəddin Gezinə Ağdam tərəfdə gəldi, saat səhərə yaxındır, 5-də gəlmişik. Acından başımız cəllənir. Maşını 1 kilometr sürüb dayanır. Dincimizi aldıq ki, heyimiz salsın da. Elə biz çataq evə. Səhər saat 5-dir. Kim kimə evdə durub yemək verər? Yol boyu deyir, Rafiq, bax, filan yemək olur, adam gedə yeyə. Bəhmən yemək olur, adam gedə yeyə. Nəsə, gəldik, Rafiqi tükürtdüm evlərinə. Gəldim öz evimizə. Yavaşcana işığı bir dəfə yandırdım, keçirdim, görmüş də onun üstə nəsə var. Gördüm ki, qismətdən bir dənə hazır tort pişib stolun üstədir. Yavaşca tortu götürdüm, adladım kuxunaya. Kuxunaya çatanda gördüm, Rafiq qardaşım zəh vurdu mənə. Elşən, haradasın, nağarsan, dedim, evdəyəm, qəşət tort var, özünü ver bizə. Dedi, yox, bəlkə sizdə bir kasa qatıq ola, sarımsaq qatıq. Dedim, xeyirdim, bu vaxt qatıqı neysən, dedi, bəs xəngil dəmlətdirirəm. Səhər saat 5-də xəngəl. Qatığı yoxdur bir dənə. İndi bizim bir dəyərli izləyicilər qardaşımız var, Xeyirxalq qardaşımız Masallı rayonun Gəçöl kəndindən. Qardaş bunlar iki səfərdir ki, bizə vəsait göndərir ki, Rafiq qağamızın da adını İbrahim Tatlı Səsli qoyubdur. Qardaş qeyd etdi ki, İbrahim Tatlı Səslini apar, bu günlərim kebab yesin. Buradan bəlkə qardaşa bir salam göndərir. Allah razı olsun qardaş, qazancı olasın. Sağ ol. Bu bir zarafatdır, yəqin ki, ya Rafiq qağa, ya izləyicilər bizdən inciməz. Dəyərli izləyicilər, çəkilişimizi yekunlaşdırırıq. Biz inşallah Tərtər rayonuna yola düşürük. Günel balamızın evində gedən işinə bağlı sizlərə məlumat verək. Ustalarımız isə burada qalacaqlar, burada işlərini davam etdirəcəklər və çalışacaq. Zahir ustamızın da bugünkü işi ilə bağlı sizlərə çəkiliş vasitəsilə məlumat verək. İnşallah, Allahın köməkliyi. Çox sağ olun, sən xoş olsun. Dəyərli izləyicilər, fəaliyyət ustamızda bu günlərim işini yekunlaşdırır. Yəni elektrik, həmi su xəttin, həm də bomba xəttlərini yekunlaşdırıbdır. Mən buradan bayaq da ustamıza qeyd etdim. Bax, kim ki şərh bölümündə zəhv vurdu dedi, buranı qəti doldurma. Elə birinci də siz vurmuşdur. Mən o insanlara təşəkkür edirəm. Bu günlərim görürəm ki, bunun nə qədər bizə faydası var imiş. Sağ olsun. Həqiqətən bizim izləyicilərə halal olsun. Bu gün bunu etmək qeyri-mümkün olacaqdı. Bunu hara yığacaqdın sən? Hazır buna bir qapı qoysan, ağzını örtürsən, kombində, pitiminutkanda qalır burada. İndi usta, bizim işimiz səndən asılı nə qalıbdır, onu bir dənə deyilər. Bizi nə üst qalıb? Burdan indi sularını... Yəni, bugün yekunlaşdırsan, dəsə? Bugün qutar edəmək. Bir də Allahın köməklə ev... Bir də ev təmiz edəmək. Aboy qutardı. Qutarsın. Ondan sonra gəlib şeyləri bağlayacağım. Rozetkaları, kursatırları. Ondan sonra burada... İndi... Kombinin
düzeltip edeceği şeyler koyacaklar. Hatlarını ben bağlayacağım şeyler. Şimdi usta, ben geleceğim tertere var. Şimdi gelene kadar burada olmalıyız. Böyle izleyicilerimiz de bilsin göre. Talih ustamız bizde ne kadar vesaat aldı, ne kadar güzəşt elədi. O gün hesaplama eləmişdik. Ümumi bu işin qiyməti nə qədərdir? Real qiyməti. Real qiyməti Elşən. Vallahi kimə görsəm, bax. İşıq toz qaynandı, nə bilim. Xətlərdə toz, hansı toz qaynandı hesablayırsan, hər bir 900-950 manat pul edir. Mən də səndən 700 manat pul aldım. 350 manatsa halal xoşun olsun. Halal xoşun olsun. Sağ ol. Nəsə bir demərim ki, qiyməti indi, açıq danışa. Çox sağ ol, çox sağ ol, səndən çox-çox razıyam. Sağ ol. Görsən bunu mən dedim ki, qoy izləyicilərimizə deyək, qoy izləyicilərimizə bilsin, açıq iş görək. Yəni bunu, yəni əmir sağ olsun, Əli balamızın atası, yəni qeyd etməyib ki, orada müzakirə edir, sadəcə yəni bizim işimiz siftədən belə olub da. Kim nə görür? Çardağın altının işıqlarınızdan hamısında sağ pay edərim. Allah canını sağ eləsin. Allah ömrünüzü uzun eləsin. Sağ ol, sağ ol, çox sağ ol. Halal halalda xoşun olsun. Sağ ol, sağ ol. İnşallah indi olar ki bu gün mən gələnə qədər onsuz da gedəcəksiniz. Mənim yanına bura gəlməyim gecə qaldı, gecə olacaq. Nə əziyyət çəkdinsə, əziyyətin halallığını ver. Nə almasansa ananızın südü kimi halalınız olsun. Halal xoşun olsun. Çox sağ ol. Sağ ol, abi. Sağ ol. Ay, tağıram da. Yorulmayasınız. Güzel. Her tek durumunu yoruldu. Olsun ha. Tartmalı ver. Salam. Qonşu necəsən? Sağ ol. Quzular nətərdir? Allah qoysa. Söz deyirəm, sabah onun birini Küçər kəndində keçə bilərik. Axşam üstü, elə təxminən bu vaxtlar. Nə vaxt istəsən? Allah. Xəbər də gedir. Yaxşı almışıq mı? Bilmirəm, heç aldınız. Mən getmək. 195-i aldıq, 20 manat da yol pulu. 200 manat da. Demək olar 200-ə. Yox, baxdım. Yox. Şəkərli. Hı? Yox da. Səbrin, Allah qoysa kəsəcək. Gedə çay içir. Tamam. Uşaqlar çay içir. Gedək, çay içir. Nətər deyibin üstü? Yaşay, hələ burasının şifreye zadvarlarına geçecek. İnşallah. Belə, değerli izleyiciler, bugünə olan ikinci videomuzun da çəkilişi sona çatdı. İzleyicilerimizden xahiş edirəm, videolarımızı beğensin, paylaşsın, daha çox insanlar bizim çəkilişlərə baxsınlar.